Bakıda turizm samiti keçirilib. Tədbirdə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxış edərək bildirib ki, 2026-cı ilə qədər Azərbaycana səfər edən xaricilərin sayının 4 milyona çatdırılması nəzərdə tutulub. Onun sözlərinə görə növbəti 4 il üçün məqsəd turistlərin yerləşdirilməsi və ictimai yaşa sektorunda ümumdaxili məhsul istehsalını 2019-cu ilə müqayisədə 1,5 dəfə artırmaq, orta hesabla hər il turizm sektorunda 20% artıma nail olmaqdır. Yaxın günlərdə Yaponiya ilə turist sahəsində anlaşma memorandumu imzalanması planlaşdırılır. Ümumdünya Turist Təşkilatı ilə əməkdaşlıq əlaqələrimiz genişlənir. Bu yaxınlarda ölkəmizin Ümumdünya Turist Təşkilatının icra şurasında 2023-2027-ci illərdə təmsil olunması üçün namizədliyimizi vermişik. Bu kimi beynəlxalq təmsilçilik imkanları ölkəmizin tanıdılması, beynəlxalq tədbirlərin Azərbaycanda keçirilməsi üçün mühüm bir platformadır. Agentlik sədri çıxışında turizm sektorunun idarə etmə çərçivəsinin daha da təkmilləşdirilməsi üçün regional turizm şuralarının yaradılmasının nəzərdə tutulduğunu qeyd edib. O həmçinin bildirib ki, Qarabağ və Şərqi Zəngəzurda insanların yaşayışını təmin etmək üçün turizm aparıcı sahələrdən biri olacaq. Bu ilin mart ayında Suqovuşanda Cənab Prezidentin iştirakı ilə turizm kompleksinin təməl qoyma tədbiri baş tutdu. Eyni zamanda Ağdamda tarixi Şahbulaq qalası ətrafında turizm üzrə ilkin rekreasiya infrastrukturu qurulub. Şuşa şəhərinin və Daşaltının, Füzuli, Xocavənd, Cəbrayıl, Zəngilan, Qubadlı, Kəlbəcərin də turizm imkanlarının qiymətləndirilməsi aparılıb və müvafiq inkişaf strategiyaları və fəaliyyət planlarına inteqrasiya edilir. Yaxın günlərdə Şuşaya turizm məqsədli səfərlərin təşkili üçün işlərimizi yekunlaşdırmaq üzrəyik. Samit çərçivəsində 4 ayrı kateqoriyada 50-dən çox indikatoru müvafiq alt göstəricilər üzrə dövrə əsasında əks etdirən turizm və vahid məlumat bazasının təqdimatı keçirilib. Daha sonra tədbir turizm sektorunda dövlət siyasəti və bazar tənzimlənməsi, Azərbaycanda əsas istiqamətlər və yanaşmalar, turizm, mədəni irs və yaradıcı sənaye, yeni çağırışlar, əsas hədəf bazarlarında marketinq fəaliyyəti, turizm sənayesində mövcud vəziyyət və planlar mövzularında panel diskussiyalarla davam edib. Aytən Sakitqızı, Fariz Quliyev, APA TV. Hörmətli tədbir iştirakçıları